Aha, buyurun, daha bir xəbər. Azərbaycan da, daha doğrusu, Bakı şəhərində daha bir aeroport tikiləcək. Bilirsiniz, Azərbaycan xalqı bu sözün arxasında, bu ümumiyyətlə bu şəklin, bu xəbərin arxasında çox ciddi bir şey dayanır, mən sizə deyim. Bakıda daha bir aeroportun tikilməsi, yəni İlham Əliyev rejimi xalqa şərait yaradır ki, çıxın cehannam onun ölkəsindən də başa düşürsüz. Mən isə bir şey misal çəkəcəm, sadəcə dəhşət. Baxın, aeroportda bizis ki, Azərbaycan da son 10 ildə 100 minlərdən çox beyin köçü. Beyin köçü yəni ölkənin qaymaqları, savadlı alimləri, nə bilim həkimləri olsun, proqramistlər olsun, IT mütəxəssisləri, yəni ölkənin harda yaxşı beyinli şeyləri var, onlar hamısı ölkəni tərk edib Amerikaya, Kanada'ya, Avropaya köçəliblər ən azından Rusiyaya və Türkiyəyə başa düşürsüz bu ölkənin bu şərəfsiz rejim bu əxlaqsız mərhiban əlindən ha mən sizə deyim demə Azərbaycan xalqı mən sizə nə misal çəkim Almaniyada mən bir nəfər tanıyıram belə uzaqdan tanıdığım bir xanımdır Almaniyada baxın ha Almaniyada gedir ə, Alman qocaların qocalar evində işləyir qocalar evində işləyib bilirsiniz qocalar evində işləyəndə də almanda yaşayanlar bilər onların götünü ayıb olmasın, götün yursan, poxun təmizləyirsən, hətta onların qocalarının şeyin belə qırxırsan. Görün, <coughs> görün bu rejim, <coughs> görün bu rejim. Bizim vətəndaşları nə vəziyyətə salıb ki, bu gün ölkədə insanlar Azərbaycanımızda, öz ölkəmizdə, neft-qaz ölkəsində yaşamaq əvəzinə gedir Almanın şeyinə qırxırlar, poxunu təmizlirlər. Bax bunu bu əxlaqsız mehriban və onun o qumarbaz narkoman əri ilə hamiləyə verir. Və daha bir misal çəkim. Fransada bu gün bax bu gün özündə soyuq, bax bu soyuq havada Fransada ailəsi ilə birlikdə çöldə yatan Azərbaycanlılar var. 2 dənə körpə uşağı, həyat yoldaşı, xanımı ilə birlikdə çöldə çadırda yatanlar var. Hamısı bax bu şərəf sizlərə görədir. Siz başa düşürsünüzmü? Bu gün Azərbaycan vətəndaşları gedir Fransanın çöllərində yaşamğa üstün tutur. Almaniyanın kamplarında yaşamğa üstün tutur Azərbaycanda yaşamaqdan. Bizim ölkəni bunlar bizə cəhənnəmə çeviribdir. Neft qaz ölkəsinin vətəndaşı bu gün bilmirəm həyat dalınca, iş dalınca və yaxud da hansı bir problemdən dolayı gediblə Fransanın çöllərində yaşamğa məcbur olublar. Və yaxud da gediblər Hansa Almanın poxunu təmizləyirlər. Bu şərəfsiz oğura şahimətə görə. Sizə belə şeylər təsir elmirmi, ay millət? Görürsünüz necə dəhşətli bir şeydir? Azərbaycan vətəndaşlarının görün nə hallara gəlib çatır. Hansısa bir Azərbaycan xanımı gedir oturum üçün, hansısa bir kürdlə evlənir, nə bilim, Almanla evlənir. Ondan uşaq şey eləyir ki, nənə də Almaniyada qalım, oturum alım. Görün bizim ölkəni açşı. Bu oğuraş, əxlasız, fahiş ailə, bu qəhbə mehribanlar Görün belə bizi nə vəziyyətə saldı ay millət. Ona görə Azərbaycanında yaşayanlar, Avropada yaşayan azərbaycanlılar elə əl elə verib bu rejimi rədd etməliyik biz. Avropada yaşayanlar, mitinq olanda mitiklərə gəlin. Haqqınızı istəyim bu rejimin getməsi üçün. 30 ildir yedilər, dağıtdılar bütün neftimizi, qazımızı, sərvətimizi. Bizi də belə ölkəmizdən didərcin saldı bu oğraş əxlaqsız ailə. Bu cənab Azərbaycan vətəndaşı Avropanın çöllərində soyuqda, çadırlarda yatır. A bunlar hamsa belə lüks həyat yaşayırlar. Xaricdə bunların mülkləri var. Bu biavrçuluqdur, ey qardaş. Belə yaşayış olmaz. Aeroportu da ona görə tikiblər ki, Bakıda bir aeroport bəs eləmir cəmaatı ölkədən qovmağa. Gəlin iki aeroportdur, çəki cəhənnəm olan gəlin ölkədən bu ölkə bizə qalsın. Axı da Kürdistan dövləti quraq, Erməni dövləti quraq, Çüt dövləti quraq, nə bilim nə dövləti quraq. PKK dövləti quraq. Azərbaycanda artıq bunu planlayır bu hakimiyyət. Sizin çox şeydən xəbəriniz yoxdur. Əvvəlcə müharibə eləyib, ortada qalan bütün kaçmış qüçübləri qırdırıb, cəhənnəm qan gölünə çevirib, axıra da bunlar baş belə, hamımızı ölkədən didərcin salacaqlar. Ona görə Azərbaycan xalqı, Azərbaycanlılar bu rejimə qarşı yaşadığın ölkədən fərq aslı olmayaraq qoyma. Görürsən, bizi bu gün didərcin saldılar ölkəmizdə. Lənət olsun bu rejimə. Lənət də bunları təsir eləmir. Ona görə söymək, təqdir eləmək və yaxud da mitinq eləmək, şəklin tut, paylaş, nə edirsən elə. Səsini çıxart bu rejimə qarşı.